Hər vaxtınız xeyir olsun. Mən İsmail İslamoğlu. Tarix 22 aprel 2018. Kanal 13-ün həftəlik icmal buraxılışında hər birinizi xoş gördük. Bu həftənin hashtag başlığı. Sırada kim var? Artıq 20 ildir baş nazir postunu tutan Artur Rəsizadə bu postdan getdi. Onun yerinə isə Novruz Məmmədov təyin olunub. Baxaq görək Novruz Məmmədov kimdir? Novruz Məmmədov Prezident Administrasiyasının Xarici Əlaqələr Şöbəsinin müdürüdür. 1947-ci ildə Naxçıva Muxtar Respublikasının Babək rayonunun Şıx Mahmud kəndində anadan olan Novruz Məmmədov Azərbaycan Pedagoji Dillər Ünistunu bitirib. Filologiya elmləri namizədidir. O, həmçinin fövqəladə və səlahiyyətli səfir diplomatik rütbəsi daşıyır. Əmək fəaliyyətinə 1970-ci ildə başlayan Novruz Məmmədov Azərbaycan Pedagoji Dillər Ünistuna baş laborant və sonra müəllim işləyib. 1974-1978-ci illərdə Azərbaycan Pedagoji Xarici Dillər İnstitutunda baş kitabxanaçı, Alman fonetikası kafedrasından müəllimi vəzifəsində çalışıb. Novruz Məmmədov 1997-ci ildən Prezident Administrasiyasının Xarici Əlaqələr Şöbəsinin müdürüdür. Sırada kim var dedik? Və Prezidentin yeni sərəncamlarına əsasən, bir neçə nazirlər və komitə sədrləri vəzifəsiz qalıb, onların yerinə kim təyin olunacaq? O isə sual altındadır. Ötən gün Azərbaycan Prezidenti İlham Əliyev Novruz Məmmədovun baş nazir statusunda rəhbərlik edəcəyi Nazirlər Kabinetinin yeni tərkibini qismən formalaşdırıb. Ona görə qismən ki, 6 nazir postuna, o cümlədən bir sıra dövlət komitələrinin və xidmətlərinin rəhbərliyinə yeni təyinatlar olmayıb. Bu postları tutanlar hələlik vəzifələrini müvəqqəti icra edirlər. Lakin belə qeyri-müəyyən vəziyyət həmin nazirlərin və məmurların hamısının avtomatik olaraq işsiz qalacağı mənasını vermir. Hökumətin yeni tərkibinin formalaşdırılması prosesi qarşıdakı günlərdə də davam edəcək və istisna deyil ki, səlahiyyətlərini müvəqqəti icra edənlərin bəziləri yenidən öz postlarına təsdiq olunsun, yaxud da başqa vəzifələrə keçirilsinlər. Amma burası dəqiqdir ki, bu kateqoriya məmurların bir çoxu istifaya göndəriləcək. Krestosu hələ sual altında olan nazirlərdən biri Ekologiya və Təbii Sərvətlər Naziri Hüseynqulu Bağırovdur. Bağırov hökumətin nisbətən gənc üzvlərindəndir. 1955-ci ildə anadan olub. 2001-ci ildən Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Naziridir. Yəni düz 17 ildir ki, nazir postunu tutur. Bu həftənin ən ucucu xəbəri gəldi. Tovuz rayonunda aprel döyüşlərinin qazisi Fazil Abdiyev intihar edib. Ermənilərin öldürə bilmədiyini biz öldürdük. Biz hamımız günahkarıq. 2016-cı ilin aprelində Qarabağda gedən döyüşlərin iştirakçısı, bu döyüşlərdə ağır yaralanan, ancaq həkimlərin səyi ilə ölümdən xilas olan 26 yaşlı döyüşçü Fazil Abdiyev Tovruz şəhərində intihar edib. Aprel döyüşçüsü özünü yaşadığı evdə asıb. Tovuz rayon icra hakimiyyətinin başçısının müavini Niftalı Qasımov bunu təsdiqləyir. İcra hakimiyyətinin başçısının müavini bildirib ki, hazırda faciənin səbəbləri araşdırılır. Təəssüf ki, igid döyüşçümüz ötən gün intihar edib. Biz xəbəri dünən eşitdik. Əməkdaşlarımız yas yerində olublar, dəfində iştirak ediblər. Onun işlə, dolanışıqla bağlı problemi yox idi. Biz onu işlə təmin etmişdik. Tikinti sahəsində mühəndis işləyirdi. Görünür, psixoloji problemlər olub. Hazırda hansı səbəbdən intihar etdiyi araşdırılır. Niftalı Qasımov onu da qeyd edib ki, Fazil Abdiyev ötən il apreldə də intihara cəhd edib. Yaxınlarından öyrəndi ki, ötən ilin aprel ayında intihar etmək istəyibmiş. Görünür, döyüşdə keçirdiyi psixoloji sarsıntılarla əlaqədar olub. İntihar faktı ilə bağlı Tovuz rayon prokurorluğunda araşdırma aparılır. Dünya ölkələrində də belə təcrübələrə rast gəlmək mümkündür ki, müharibədə iştirak edən şəxslərin sonrakı psixoloji durumu ilə bağlı psixoloji müayinələrdən keçirlər. Azərbaycanda isə bu yoxdur. Varsa da əməl olunmur. Keçək növbəti xəbər başlığımıza. Ermənistanda ara qarışmaqda davam edir. Azərbaycanın sabiq Daxili İşlər Naziri İskəndər Həmidovun isə Azərbaycan hakimiyyətinə mesajı var. Hücuma keçsək, torpaqlarımızı alarıq, dedi. Ermənistanda 10 gündür davam edən kütləvi etirazlardan sonra bugün nəhayət deputat Nikol Paşinyan baş nazir Serj Sarkisyanla görüşmək barədə çoxsaylı xahişlərə cavab verib.
kütləvi informasiya vasitələrinə istinadan xəbər veririk ki, Serj Sarkisyanla Nikol Paşinyan İrəvandakı Armeniya Mariot otelində görüşüblər. Görüş Paşinyanın istəyi ilə çoxsaylı jurnalistlərin iştirakı ilə keçirilib və cəmi bir neçə dəqiqə davam edib. Planlaşdırıldığı kimi tərəflər saat 10-da oteldə olublar. Biz şadıq ki, mənim çoxsaylı çağırışlarıma reaksiya verdiniz. Hərçənd mən bunu yaxşı təsəvvür etmirəm ki, onlarla jurnalistin iştirakı ilə biz nə qədər danışıqlar apara bilərik. Bununla belə mən şadam. Sarkisyan belə deyib. Lakin cavab olaraq Paşinyan bildirib ki, burada anlaşılmazlıq var, çünki dialoqa gəlməyib. Serj Sarkisyanın istefası məsələsini və hakimiyyətin dinc yolu ötürülməsini müzakirə etmək üçün gəlib. Sabiq Daxil İşlər Naziri İskəndər Həmidov isə Ermənistanda yaranan bu vəziyyətdən tam yararlanmaq və torpaqların müəyyən bir qismini geri qaytarmağın mümkün olduğunu deyib. Bir həftə 10 gün bundan qalaq mən bir yazı yazmışdım ki, Ermənistanda vəziyyət ağırlaşacaq, Ermənistanda konstitusiyanın dəyişi parlament idarəsi soluna keçir və Sarkisyan hakimiyyətdə qalmaq istəyir. Ara çox qarışacaq, çünki bir xatırlayırsa bir dəfə də belə bir şey olmuşdu Sarkisyanın ikinci prezident seçkilərində. Sarkisyanın ən ona etibarlı imamı qoşun hissələri Dağlı Qarabağda olanlardır. O çəkəcək yerəvanı onları, bizim əlimizə əsr qirəbə keçir ki, 3-4 dənə rayonu azad edir. Onlar istifadə edirlər bu vaxtı. İndi Azərbaycan iqtidarına hər şeyə qovaq qıra, torpaq hamımızınkidir, vətən hamımızınkidir, əzib tövrü hamımızınkidir, əsr vaxtıdır, məqamdır. İskəndər Həmidovu izlədiniz. Bəlkə də düz deyir, nə bilmək olar. Bu günü isə bu qədər əziz izləyicilər. Studiyada mən İsmail İslamoğlu idi. Bu həftənin xəbərləri bu qədər. Sağ olun, salamat qalın, növbəti verilişlərimizdə görüşmək ümidi ilə.